böyük siyasətçilərdən söhbət düşəndə deyirlər ki, onların şəxsi həyatları evdə şüşar qazında saxlanılır. Amma sadə vətəndaşlar üçün xalqın sevdiklərinin, ailə sirləri, onların həyat yoldaşlarının və uşaqlarının kim olduğu həmişə maraqlıdır. Faktiki olaraq Rusiya prezidenti Vladimir Putindən başqa heç kim ailə sirlərini ictimaiyyətdən gizli saxlaya bilmir. Putin öz ailəsi ətrafında elə bir informasiya mühasirəsi yaradıb ki, bunu digər dövlət xadimləri ancaq arzulaya bilərlər. Videonu sona kimi və diqqətlə izləyin. Sizə bu videoda Putin'in anasının Tiflisdə bir kənddə yaşadığının deyilməsindən danışacağıq. Həmçinin Putin'in nə ilə qidalanması çoxlarınızı təəccübləndirəcək. Rusiyalı liderinin daim yanında gəzdirdiyi çantanın içərisində nələr olduğunu biləndə şoka düşəcəksiniz. Putin'in hər zaman istifadə etdiyi telefonunun sirlərini deyəcəyəm sizə. Putin'in acından bayılan atasından, kimsəsiz şəraitdə ölənin qardaşından danışacağam. Videonu maksimum şəkildə bəyənin və paylaşın ki, hər kəs bu xəbərdən ağah olsun. Dünyanın hazırda ən çox gündəmdə olan siyasi simalarından Rusiya lideri Vladimir Putinin şəxsi həyatı, xüsusən də uşaqlıq illəri bu gündə sir olaraq qalmaqdadır. Bir çox ölkələrdə Putinin uşaqlıq çaqları barəsində ilginç iddialarla dolu yazılar yazılıb. Onun qızlarının harada olması, nə işlə məşğul olması, ailə qurub qurmaması çoxlar üçün hələ də sir olaraq saxlanılır. Putin'in sirlərlə dolu ailə həyatına gəldikdəsə, onun hamıdan gizlədiyi anası haqqında araşdırma aparan hər kəs öldü. Rusiya liderinin Vera adlanasının hazırda Tiflis yaxınlığında bir kənddə yaşadığını və ona yoluxmağın qəti qadağan edildiyi vurğulanır. Başqa versiyadansa Putin'in anasının 1998-ci ildə dünyasını dəyişdiyi yazılır. Vera Putinanın Vaxtilə Putin haqqında söylədiklərini araşdıran iki jurnalist öldürülüb. Cətdə heç kim bu mövzudan danışa bilmir. Danışanlar ortadan yitir. Taksiçilər belə qorxudan kəndə sənin aparmır. Rusiyalı jurnalist Artyom Barovik Vera Putina'nın həyatından yazmaq üçün tədqiqat aparmağa başlayınca 2000-ci ildə Ukraynanın paytaxtı Çiyevdə bir təyyarə qəzasında ölüb. Vera Putina'nın fotolarını çəkən və hadisəni araşdıran italyanlı jurnalist Antonio Rossi də Tiflis yaxınlığında vurularaq öldürülüb. Vera Putina Gürcüstanda hələ də sirrini qoruyur. İctim Putin'in artıq böyüyən qızlarının boybuğunları ümumiyyətlə xarici görünüşləri haqqında heçnə bilmir. Əgər Mariya Putina və Yekaterina Putina adında qızları sosial şəbəkələrdə axtarmağa girişsəniz, indiki yaşlarında demək olar ki, heç bir foto yaraşdırı bilməzsiniz. Onlar heç vaxt heç kimə müsahibə də verməyiblər. 2010-cu ilin dekabr ayında qızlarının həyatını nəyə görə gizli saxladığı haqqında suala Putin cavabında belə deyib: "Terrorçuların onlara qarşı terror aktı həyata keçirə biləcəyindən qorxuram". Beləliklə Putin rəsmiən təsdiqləyib ki, onun qızları cəmiyyətdən ciddi şəkildə təcrid ediliblər, hətta ciddi mühafizə olunurlar. Qızların ailə həyatı qurmasına gəldikdəsə, müxtəlif saytlar bu qızları dəfələrlə evləndirib Bozmuş kimi boşandırıblar da, ancaq tam dəqiqini heç kim bilmir. Vladimir Putin 30 il biricə yaşadığı həyat yoldaşı Lyudmila Putin'dan ötən il boşandıqlarını rəsmiən elan etsə də, qızlarının kiminlə qaldığı, bu ayrılığa necə yanaşdıqları da bu günə kimi bəlli deyil. İndi isə hər kəsin maraqla gözlədiyi Putin'in telefonundan danışacağıq. Bəli, Putin'in telefonuna gəldikdə bu telefon tam başka bir telefondu. Rusiya Federasiyasının prezidenti Vladimir Putin'in fərqli mobil telefonu uzun müddət diqqət cəlb eliyirdi. Rus mətbuatının prezidentə yaxın mənbədən aldığı məlumata görə, həmin telefon dinləmalara qarşı müdafiəyənə təchiz olunub, çünki telefon danışıqları hərbi peyklər vasitəsilə şifrələnmiş şəkildə ötürülür. Əsasən rəsmi söhbətlərin aparıldığı bu telefon digərlərindən daha qalındı. Mobil cihazın daxilində kənar nəmlərin qarşısını alan bir neçə müdafiə səviyyəsi mövcuddur. Mənbə onu da qeyd eləyib ki, Putinin telefon danışıqları hərbi peyçələr vasitəsilə şifrələnmiş şəkildə ötürülür. Buna görə də indiyə qədər Rusiya prezidentinin heç bir telefon danışığı özünün razılığı olmadan ictimaiyyətə açıqlanmayıb. Bundan başqa Putinin avtomobilində telefon stansiyası var. Prezidentin mühafizəçiləri istədikləri vaxt onunla xüsusi əlaqəyə girə bilirlər. Putinin sağlamlıq sirrləri də çoxlarına maraqlıdır. Rusiya prezidenti Vladimir Putinə xidmət göstərən aşpaz Jill Bragar Putin haqqında maraqlı açıqlamalar verib. Onun sözlərinə görə, Rusiya prezidenti zəhərlənmə qarşısında paranoyal qorxu hissi keçirir. Putin'in xidmətində olan təcrübəli həkim və aşpaz Putinə veriləcək hər bir yeməyi zəhərin olub-olmadığı ilə bağlı məcburi qaydada yoxlamaldırlar. Eyni paranoyadan əziyyət çəkən İosif Stalin də bütün yeməkləri stola verilmədən yoxlanılırdı. Braqarın sözlərinə görə, Amerika prezidentləri Bill Clinton və George Bush yedikləri yeməklərə xüsusi diqqət göstərirlərmiş və DB agentləri prezident süfrəsinə veriləcək bütün qidalardan nümunələri götürüblər. İndi isə keçək Putin'in daim yanında cəzdirdiyi çantasına. Belə, sirlərlə dolu çantanın ələ sirri çözüldü. İçində müharibə başlatma düyməsi var. Putin'in seçilməsindən sonra təkmilləşən çamadanı Çeget adlanır. Çamadanın işləmə mexanizmi barədə məlumat verən hərbi ekspert sistemin flash kart vasitəsilə əvvəlcədən hazır olan döyüş əmri kodlarını strateji silahların komanda mərkəzinə göndərdiyini və nüvə başlıqlı raketlərin o komandan mərkəzi ilə havaya qalxa biləcəyini deyib. Rusiya prezidenti Putin bu çamadanı demək olar ki, hər dəfə xarici səfərində Rusiyadan uzaqda keçirilən konfranslara gedəndə aparır. Çamadanı daşıyan şəxsin mütəxəssis hərbçi olduğu bildirilir. Çamadanın 2 vacib düyməsinin olduğu, bu düymələrdən ağ rəngdə olanın basıldığı zaman xüsusi kodların strateji raket mərkəzlərinə göndərildiyi və əmrin birbaşa həyata keçirildiyi dolunub. Putinlə danışmış şən acından bayılan atasından, kimsəsiz şəraitdə ölən qardaşından danışmamaq olmaz. Atasının 2-ci Dünya Müharibəsi zamanı möcüzə nəticəsində sağ qaldığı, ölənə qədər bədənində qəlbə gəzdirdiyi dilir. Putin məşhur məqaləsində atasının 1941-45-ci ildə Sualtı cəmidə xidmət etdiyini və günlərin birində möhkəm yaralanandan sonra Sivastopol xəstəxanasına yerləşdirildiyini qeyd edib. Putin'in sözlərinə görə atasının ayaqları kəsilməli imiş, lakin qarşısına çıxan yaxşı həkimin sayəsində Bu fəlacətlərdən qurtulub. Putin'in böyük qardaşı və anası haqqında qeydləri isə daha təsirlidir. 1945-ci ildə atam ağır yaralanandan sonra xəstəxanaya yatırılan vaxt böyük qardaşımın 3 yaşı var idi. Anam və o aclıq içində yaşayırdılar. Anam qardaşıma birlikdə xəstəxanaya atam ağ baş çəkməyə gəlirlərmiş. Bu zaman atam xəstəxananın onun üçün ayırdığı çörək və qida payını gizlicə anama verərmiş. Anam da həmin payı gizlədərək xəstəxanadan çıxarmış. Bir müddət qardaşımla və anam həmin qida ehtiyatı ilə yaşayıblar. O zamansa uzun müddət qidasız qalan atamın acından ürəyi gedirmiş. Bunun səbəbini sonradan anlayan həkimlər anamın xəstəxanaya gəli sini qadağan edirlər. Putin'in böyük qardaşının sonrakı taleyi isə ümumiyyətlə acınacaqlı olur. Hələ müharibə bitmədiyi üçün qardaşını anasından alıb kimsəsiz uşaqların saxlanıldığı bağçaya yerləşdirirlər. Çox keçmir ki, şəraitsiz bir yerdə xəstələnən uşaq dünyasını dəyişir. Putinim böyük qardaşının məzarının da harda olması bilinməyib. Yalnız 1999-cu ildə bir qrup şəxs tərəfindən Putinim qardaşının məzarı müəyyən edilib.